والسلام على رسول الله أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد الله تعالى هم سنا الله من تعريفنا başlıyoruz ve biz Rabbimizi hakkıyla lazımınca tarifleyebilmeliyiz. Allah Teala yani öz özünü tariflediği kimidir. Bildiğimiz gibi karşıdan Ramazan ayı gelir ve Müslüman da çalışmalıdır ki yani böyle bir mevsimler geldiği zaman yani onun için hazırlık görsün, hazırlaşsın. Yani o ayda öyle bir mevsimlerde hayra müvaffak olması için çünkü Peygamberimiz sallallahu aleyhi ve sellem buyurur ki inne lillahi teala fi ayyamid dehri nefahat. Yani Allah Teala'nın ilin müeyyen günlerinde rahmet küleklere esir. Allah Teala'nın estirir külekleri. Feteavradu leha ve ona tokunmaya çalışın. Olabilsin sizden birine tokunar ve ondan sonra hiç vakit bedbah olmaz. Hiç vakit bedbah olmaz. Ona göre yani ağıllı Müslüman yani çalışmalıdır ki böyle bir fırsatları yani itirmesin, değerlendirsin. Ve kim yani düzgün çalışarsa ve adımlar atarsa yani Allah Teala onu müvaffak eder. Ve bu ayda Peygamber sallallahu aleyhi ve sellem yani çoklu oruç tutardı. Ve bu barada soruşulanda diğerdi ki Şaban ayı Recep ile Ramazan ayının arasında olan bir aydı. İnsanların gafil kaldığı bir aydı. Ve ona göre bu ayı oruç tuturam. Ve hemçinin diğer hadiste ise buyurur ki emellerin kaldırıldığı bir aydı. Şaban ayı emellerin kaldırıldığı bir aydı. Yani bu hadise de esasen bazı alimler deyir ki elə bil ki, Şaban ayı ahirət təqviminə əsasən ilin sonuncu ayıdır və növbəti ilin əvvəlki ayı isə, birinci ayı isə Ramazan ayıdır. Deməli, insan ilin sonuncu ayını yaxşı istifadə edir, tövbə edir. Yəni, növbəti ilə isə yeni bir səhifə ilə başlamalıdır. Necə ki, məsələn, tacirlər yəni ilin axırında hesabat aparırlar və növbəti ilə isə yeni kitabla, kitab dəftərlə başlayırlar. Və eyni ilə də yəni bu günlərdə, Ramazan ayıda və yaxud da digər fəzilətli günlərdə insanın Rəbbi ilə ticarət etməsi üçün olan, buyurulan və Allah Teala tərəfindən nemət olaraq bəxş edilən bir günlərdir. Və ağıllı insan da nə etməlidir? Bunları yəni hazırlaşmalıdır, dəyərləndirməlidir. Və kim hazırlaşarsa, yəni onun hazırlığını görərsə, və sözsüz ki, müvəffəq olanlardan olar. Və bu barədə hazırlıq barəsində müxtəlif cür hazırlıqlar var. Ən birinci olaraq, yenə alimlər buyurur ki, insan qəlbi hazırlaşmalıdır. Yəni, qəlbən hazırlaşmalıdır. Çünki insan bu aya, mübarək aya qəlbi o xəstəliklərlə, kin-küdurətlə, nifrətlə, həsədlə dolu olduğu halda girərsə, yəni o ayda o xeyrə, o bərəkətə nail olmayacaq. Yəni ona görə birinci nədir? Birinci təmizlənməsidir. Və ona görə də peyğəmbərlərin dualarını keçərdik ki, Rabbi şrahli sadri və yəsirli əmri və hlul uqdətə min lisani yafqahu qavli. Yəni ey Rəbbim, yəni köksümü genişləndir. Musa aleyhissalam duasıdır. Yəni insanın köksünün geniş olması, yəni təmiz olması, salamat olması, yəni xeyirlərə müvəffəq olmasına səbəbdir və həmçinin yəni Allah qatında ucalmasına və cənnətə çatmasına səbəbdir. Və Peyğəmbər sallallahu aleyhi ve sellemdən soruşulur ki, ey günnəsi afdal, yəni insanların hansı daha əfzəldir? Buyurur ki, məxmumul qalb və saduqul lisan. Yəni doğru danışan və qəlbi məxmum olandır. Qəlbi nə olandır? Məxmum olandır. Və soruşurlar, ya Rasulullah, və mə məxmumul qalb, qəlbin məxmum olan nə deməkdir? Deyir ki, ət-təqiyyü, nəqiyyü, lə ifmə fihi, və lə bəğyə, və lə ghillə, və lə həsəd. Yəni, elə bir qəlbdir ki, təqvalıdır, pakdır, orada nə günah var, nə kin-küdurət var, nə azğınlıq var və nə də həsəd var. Deməli, insanların əfzəli kimdir? Doğru danışan və bir də bu xəstəliklərdən təmiz olan qəlbdir. O qəlb sahibidir. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm dualarında keçərdi ki, Allahumma inni əsəluka qalban səlimən öyrətdiyi dualarında və həmçinin özünə etdiyi dualarda mən səndən salamat qəlb istəyirəm, səlim qəlb istəyirəm. Və həmçinin deyərdi ki, vaslul səximətə qalbi, yəni qəlbimin
səximə. Səximə nədir? Kinkudurətini, qışını, həsədini, o xəstəliklərini və buna bu mənada olan şeylərini təmizlə deyə, aradan qaldır deyə nə edərdi? Peyğəmbər s.ə.v. yəni dua edərdi. Ona görə insanın faydalanması üçün ən birinci nə olmalıdır? Qəlbi hazırlıq olmalıdır. Və bunun üçün də ən birinci insan qəlbini Allah sevgisi ilə doldurmalı. Allah sevgisi və Rasuluna olan sevgi ilə doldurmalı. Əgər insanın qəlbi Allah sevgisi ilə dolu olarsa, o qəlbdə artıq başqa şeylərə yer qalmaz. Başqa şeylərə yer qalmaz. İbn Teymiyyə rahimehullah deyir ki, əgər insanın qəlbində əsas yer tutan Allah sevgisi olarsa, o insanın başqa işləri də, başqa əməlləri də, danışıqları da Allah Taala'nın muradına uyğun şəkildə olar. Əgər insanın qəlbində yer tutan Allah sevgisidirsə, onda o insanın işləri, əməlləri, sözləri, danışıqları Allahın istəyinə, Allahın muradına uyğun şəkildə olar. Və sonra buyurur ki, insanı ümumiyyətlə yerindən qaldıran, o insanı hərəkətə gətirən sevgidir. Əgər insan Allahı və axirət diyarını sevərsə, onun etdiyi əməllər Allah üçün olar. Axirət üçün olar. Yəni, axirət üçün deyil, ixlas deməkdir də. Quranda nə vaxt axirət üçün gəldisə, nə deməkdir? İxlas deməkdir. Yəni, Allah üçün olur. Və kimin sevgisi dünya üçün olarsa, onda etdiyi əməllər də dünya üçün olur. Deməli, insanı elə bir iş yoxdur ki, o işdə hərəkətə gətirən sevgi olmasın. Hər bir işdə onu qaldıran və o tərəfə yönəldən nədir? Sevgidir. Əgər sevgisi Allah üçün olarsa, axirət üçün olarsa, onda etdiyi əməllər, sözləri, danışıqları olur Allah üçün. Və yox, əgər dünya üçündürsə, onda etdiyi əməllər də, yəni dünya üçün olur. Ona görə insan çalışmalıdır, birinci əsas qəlbində yerləşdirdiyi Allah sevgisi olması. Ümumiyyətlə, yəni bu qəlb evi insan bilməlidir ki, Allahı sevmək üçün, ixlas üçün, tövhid üçün yaradılan bir evdir. Yəni, bu ev ondan ötürü yaradılıb. Çünki bədən üzvləri içərisində ən əfzəl orqan qəlbdir. Və Allah Teala ən əfzəl ibadətləri də ən əfzəl orqana ayırıb. Ən əsas ibadət, ixlas, elə bir ibadət yoxdur ki, ixlas orada şərt olmasın. Haradadır, onun yeri haradır? Qəlbdir. Təvəkkül haradadır? Qəlbdən. Qorxu, ümid, sevgi, bütün bunlar ən əsas əməllər qəlbdə olan, yəni əməllər sayılır. Ona görə yəni insan buranı yəni qorumağa çalışmalıdır. Yəni başqa şeylər ora girməməlidir. Əgər başqa şeylər girdisə, istər istəməz, yəni orada olan Allah sevgisini və ixlası oradan çıxardır. Və onun miqdarına görə bundan azalır. Yəni mümkün deyil ki, yəni insan desin ki, mən həm Allah sevgisi burada var, eyni zamanda başqa nifrət, kinkudurəti də orada saxlayım. Yox. Əgər onlar da varsa bu azalır. Əgər bu çox yer tutdursa, bu birisini o qəlbdən çıxardır. Və ondan sonra da qəlb hansının hökmranlığı altında olur, hansı ora hakim oldusa, onun hökmranlığı altında olur. Ondan sonra insanın istəkləri, əməlləri ona uyğun şəkildə olur. Deməli, əsas qəlbdə yer tutan Allah sevgisi oldusa, ondan sonra insanın danışıqları, əməlləri də Allahın muradına, istəyinə yəni uyğun şəkildə olur. Ona görə alimlər gətirir ki, onlardan biri Salih Əli Şeyx Hafizəllah deyir ki, insanın tövhidi doğrultması, tövhidi bilərək, tövhidi doğrultması nəyə səbəbdir? İnsanın gözəl danışmasına. İnsanın salih əmələ, yaxşı əməllərə müvəffəq olmasına səbəbdir. Deməli, kim bir insanın qəlbində tövhid əsas yer tutarsa, yəni o insan tövhidi doğruldarsa, nə olur? O insan gözəl sözə və yaxşı əməllərə, salih əməllərə yəni müvəffəq olur. Yəni, ümumiyyətlə, buna nə deyilir? Ümumi götürəndə davranış, müamilə deyilir.
Yani o insanın Rəbbi ilə davranışı gözəlləşir. İkinci, nəfsi ilə davranışı gözəlləşir və üçüncü, insanlarla davranışı da gözəlləşir. Deməli, tövhid, yəni elə belə deyil, tövhidin doğrultması nəticəsində bütün bu davranışların hamısı gözəlləşir. Yəni, o insan Allaha olan ibadəti sevir. Fərz ibadətləri sevir, sünnə olan ibadətləri sevir, fərz namazlı sünnələri, fərz oruç sünnələrini, bütün fərz və hər bir fərzin də sünnəsi var da. Deməli, o insan artıq tövhidi doğrultduğuna görə bu avtomatik bu sevgi yaranır. Ona görə alimlər buyurur ki, əgər səndə ibadətlərində, hətta nafilələrin özü olsun, nafilələrin özündə belə müəyyən problemlər yaranıbsa, səhlənkarlıq yaranıbsa, bil ki, tövhidində problem var. Boş yerə deyil. Deməli, istər-istəməz qəlbində olan tövhiddən nəsə azalıb. Əgər tövhid tam olarsa, mümkün deyil ki, insan Rəbbinə olan ibadəti sevməsin. Fərzlərini və eyni zamanda onun nafilələrini. Və bundan sonra insan nəfsi ilə davranışı gözəlləşir. Çünki insanın nəfsində nələr var? Nəfsdə istəklər var. Şər istəklər var. Amma nə vaxt tövhid güclənir, tövhid yer tutur, artıq nəfsdə olan şər istəklərin yəni azalmasına səbəb olur. Azalmasına səbəb olur. Üçüncü də gəlir ki, insanın insanlarla, başqaları ilə olan davranışı gözəlləşir, valideynlə tutmuş, həyat yoldaşı, uşaqlar və digər insanlarla da davranış gözəlləşir. Artıq o insan tövhidi doğrultduğuna görə hər hansı bir addım atdığı zaman, yəni gözünün qarşısında Allahı tutaraq addım atır və kimisə təhqir etməkdən, kiməsə qarşı yəni təcavüz, haqqı, həddi aşmaqdan çəkinir. Artıq söz işlətmir, düzgün olmayan sözlər demir, təhqirami sözlərdən uzaq olur. Niyə? Çünki bilir ki, onun dediyi hər hansı bir söz, danışıq, həddi aşmaq hara təsir edir? Qəlbə təsir edir, tövhidinə, ixlasına təsir edir. Yəni, bu insan üçün də dəyərli olan nədir? Dəyərli olan o tövhidin, ixlasın qorunmasıdır. O, dəyərli olduğu üçün, ona görə o, ona deyilən, onun şəxsinə deyilən sözlərdən keçir, yəni ona boş verir. Amma o insan, bəzi insanlar var onun üçün, yəni tövhid heç nədir, ixlas heç nədir, ona görə yəni nə deyilibsə min qat cavabını verir. Niyə? Çünki onun üçün o ixlas, tövhid nədir? Tövhid dəyərli deyil. Əgər sənin üçün dəyərlidirsə, nə etməlisən? Bunun qorunması üçün buna xələl gətirən şeydən nə etməlisən? Uzaq olmasa. Məsələn, İbn Teymiyyə rahimehullah bir maraqlı bir şey gətirir. Deyir ki, "Əs-səbrun nisful iman." Deyir, səbir imanın yarısıdır. Səbir nədir? İmanın yarısıdır. Nə vaxt ki insan deyir, səbir edir, artıq söz, artıq hərəkətlər ortaya çıxartmır, imanını qorumuş olur. Amma nə vaxt ki səbirdən kənara çıxır, səbirsizlik edir, həm sözlərində və həmçinin hərəkətlərində onun miqdarına görə imanından itirir. Deməli, səbirsiz olan insan nə edir? İmanı gedir. Yəni, tam getməsə də azalır. Onun imanını azalır. Və hansı yaxşıdır? Sən səbirsizlik edib ona cavab verməklə, artıq danışmaqla itirməyin, yoxsa səbir edib imanı qorunmaz. Ona görə, bax, bunların bilinməsi, yəni, mühümdür. Əgər insan bu cür qorunarsa, görürsən ki, bu xeyirli mövsümlər gələndə də yəni, daha böyük xeyirlərə çatmasına, müvəffəq olmasına səbəb olur. Və ikinci, alimlər gətirir ki, insan çalışmalıdır qəlbində olan bu yəni ibadətləri bayaq qeyd olunan ixlasıdır, digər təvəkkülüdür, qorxudur, ümiddir. Bunları doğrultmağa çalışsın. Və üçüncü gətirirlər ki, o xəstəlikləri itirməyə çalışmalıdır, qəlbdə olan xəstəliklər. Yəni onlar necə olur? Bir-bir götürməlidir və hər birisinin zərərini bilməlidir və onu tərk etməyin xeyirlərini bilərək və qəlbindən itirməlidir, çıxartmalıdır dua ilə və çalışmaqla. Çünki çalışmaqla Allah Teala insana yardım edir. Və ümumiyyətlə, insanı cənnətə aparan ən qısa yol nədir? Qəlbin salamat olmasıdır. Ətbaq təbinlərdən birisi deyir ki, Aqsarud dariq iləl cənnə səlamətus sudur. Yəni, insanı cənnətə aparan ən qısa yol köksün insanın qəlbinin salamat olmasıdır. Abu Ducana radiyallahu anhu
ölüm yatağında gülümsüyür. Yani üzündə sevinç ortaya çıxır. Və deyirlər ki, biz bunun sirri nədir? Sirri nədir ki, sən belə bir halda sən gülümsüyürsən. Deyir ki, mənim dünyadan əsas belə güvəndiyim yəni iki xislətim var. Onlardan birincisi, yəni mənə aid olmayan işləri danışmamışam. Və ikinci də, qəlbim insanlara qarşı salamat idi. Bəlkə o anda onun sevinməsinə səbəb nədir, nə oldu? Yəni, aid olmayan şeylərlə girişməməsi, onu danışmaması, necə ki, Peyğəmbər s.ə.v. buyurur, min hüsnə isləmi ilməqi tarukuhu mələ yəni. Yəni, insanın, müsəlmanın, İslamının gözəlliyindəndir ki, ona aid olmayan şeyləri tərk etməsi. Yəni, bəzən insanın özünə aid olmayan şeylərə girişməsi, danışması nə olur? Artıq haram olur. Özünə aid olmayan məsələlərdən, yəni danışması. Deməli, qəlbin salamat olması bu cür mövsümdə, bu cür sezonda ən əsas məsələlərdən biri, ən birinci qəlbi hazırlıq olmalıdır. Onlar təmizlənməlidir ki, gələn xeyirlər onu qabul etsin. Yəni, o xeyirləri qabul etmək üçün qabul edən yer olmalıdır. Necə ki, İbn-i Qeym Rahimullah Qaf surəsində keçən ayədə deyir ki, bu ayədə insanın ibrət alması üçün dörd şey keçir. İnne fî dəlikə ləzikrə limən kənə ləhu qalbun əv əlqəs səmə və huvə şəhid. Həqiqətən bunlarda, yəni Qaf surəsidir, əvvəlindən bu axırlarında keçən ayədir. Həm Qaf surəsində və yaxud da Quranın hər bir yerində ibrət vardır. Kim üçün? Qəlbi olan üçün. Əv əlqəs səmə və qulaq asan üçün və huvə şəhid hazır olduğu halda. Bu dörd şey. Birinci nədir? Birinci təsir edicinin olması. Təsir edicinin olması. Yəni, Quranın da təsir edici olmasında heç bir şək yoxdur. Bu hamın qabul edir ki, Quran özü-özlüyündə nə təsir edicidir. İkinci gəlir, limən kənə ləhu qalbun, qəlbi olan üçün. Belə baxanda qəlbi olmayan yoxdur, hər bir insanın qəlbi var. Amma burada nəzərdə tutulan nədir? Onu qəbul edən qəlbi. Biri qəlb, yəni onu qabul edən yararlı bir qəlbin olması, yararlı bir yerin olması. O da nədir? Biri qəlbdir. Üçüncü, əv əlqə səmə və qulaq verməlidir, yəni dinləməlidir. Ola bilər, insanın qəlbi diridir, amma oxusa da, otursa da dərsdə eşitmir, dinləmir. Yenə faydalanmır. Baxmayaraq deyilən sözlər, ayələrdir, hədislərdir. Qəlb diri də olsa, təsir edici var, ayələr oxunur. Qəlb də diridir, amma yenə qulaq asmırsa, çöldədirsə, özü buradadır, amma... Özü divardan çöldədir, ha? Yenə faydası olmur. Üçüncü, dinləməli. Dördüncü isə nədir? Dinləməklə yanaşı, vahu və şəhid maniyə olmamalıdır. Yəni, qəlb ayıq olmalıdır. Ayıq qəlblə dinləməlidir. Dinləmək və bir də nə olmalıdır? Ayıq qəlb. Yəni, fikir başqa yerdə olmalıdır. Dinləmək, dinləməklə yanaşı ayıq olmalıdır ki, o öyrəndiyi, eşitdiyi ayələrin o təsir edici ona təsiri olsun. Və yenə qəlbin də salamat olması üçün əsas şeylərdən biri də necə ki, hədisdə Peyğəmbər s.ə.v. buyurur ki, yəni üç şey vardır, onlardan, onlar insanın qəlbində olarsa, o qəlbdə kin kudurət qalmaz. Lə yuğallu aleyhinnə qalbum rim muslim, onların olmasına görə müsəlmanın qəlbində kin kudurət qalmır. Onlardan biri də ixlasul əməli illə əməli Allah üçün etmək ixlasdır. İxlas. Və həmçinin yəni qəlbin saf olması üçün, təmizlənməsi üçün əsas səbəblərdən biri də ər-rida bi-qada. Yəni Allahın bölgüsünə razı qalmaq. Allahın bölgüsünə təqdirdən etmək, razı qalmaq. Ona görə duada keçərdi ki, Allahumma inni əsəluka rida ba'da-l-qada. Yəni bir şey baş verdikdən sonra, təqdir olunduqdan sonra razılıq istəyirəm. Onunla razı qalmağı istəyirəm. Həmçinin digər hədisi Peyğəmbər sallallahu aleyhi ve sellem buyurardı ki, "Varda bimə qəsəməllahu ləkə təkun əğnənnəs." Yəni Allahın sənə olan bölgüsü ilə razı qal, insanların ən zəngini olarsan. Deməli insanlarda əsas
qəlbin çirklənməsinə və həsədin, paxıllığın yaranmasına səbəb nədir? Allahın bölgüsünə razı qalmamaq. Əsas səbəblərdən biri nədir? Razı qalmır. Niyə onda var, məndə yox? Niyə onda filan şey var, məndə yoxdur? Yəni, öz halı ilə razı qalmır. Niyə? Məsələn, o sağlamdır, mən xəstəyəm. Amma bilmir ki, Allah Teala'nın onun üçün təqdir etdiyi hər bir şeydə nə var? Hər bir şeydə xeyir var. Ona görə, deməli, qəlbin salamat olması üçün birinci ixlas idi, ikinci nədir? İkinci razı qalmaq. Allahın bölgüsünə, təqdirinə razı qalmaq. Və həmçinin ayədə Allah Teala buyurur ki, وَمَنْ يُؤْمِنْ بِاللَّهِ يَهْدِ قَلْبَ Kim Allah'a iman gətirərsə, Allah Teala onun qəlbini hidayət edər. Al-Qamar Rahimullah deyir ki, bu o insandır ki, bir şey baş verdiği zaman, yəni onun Allah Teala tərəfindən olduğunu bilər, ona təslim olar, razı qalar, Allah Teala onun qəlbini hidayət edər. Yəni qəlbinə hüzur, sevinç və rahatçılıq yerləşdirər. Deməli, problemlərin başqa səbəblərindən biri o razılığın olmamasıdır. Məsələn, kasıblıq üz verir, insan bölgəyə razı qalır, əlhəmdülillah. Xəstəlik gəldi, yenə əlhəmdülillah. Digər sıxıntılar, hər bir bölgü ilə razı qalması o insana o cür rahatçılığı gətirir. O cür səadəti gətirir, xoşbəxtçiliyi gətirir. Deməli, insan razı qalmaz, nə olacaq? Güya xoşbəxt olacaq. Deməli, o mal-dövlət ona qayıdacaq, sağlamlıq ona qayıdır, özündən çıxma qayıtmır və üstəlik də başqa bəlalar, müsibətlər ona üz verir. Və sonra yenə insanın qəlbinin salamat olması üçün insana deyir, gözəl zəndə olması. Gözəl zənd. Çünki müsəlmanlarda əsas nədir? Əsas olan bir müsəlmandırsa, onun haqqında zənnin gözəl olmasıdır. Deməli, onda zənnin gözəl olması nəyə gətirib çıxardır? Başqa fəsadlara gətirib çıxardır. Qəlb onun barəsində başqa şeylər düşünür, sonra istərsəmə dil də başqa şeylər danışır. Ona görə əsl nədir? Zənnin gözəl olması. Sonra həmçinin alimlər gətirir ki, casusluq etməməkdir. Casusluq etməmək. Deməli, qəlb salamat olmaq istəyirsə, təmizləmək istəyirsə, insan etməməlidir. Yəni, başqasının eyiblərini güdməməli və araşdırmamalı. Və kim araşdırarsa, başqalarının eyiblərini güdərsə və araşdırarsa, ortaya çıxartmağa çalışarsa və kiminsə ayıbını ortaya çıxmasından sevinərsə, onun əməlinə uyğun olaraq Allah Teala onu cəzalandırır, evinin ortasında olsa belə onu rüsva edir. Necə ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, Ya məşərə mən əmənə bilisənihi və ləm yəduxulil imanu qalbə Ey dili ilə iman gətirib, qəlbinə iman girməyən kimsələr. Müsəlmanların ayıblarını araşdırmayan, kim bir kəsin ayıbını araşdırarsa, Allah Teala onun ayıbını araşdırar və evinin ortasında onu rüsva edər. Baxma, çöldə ortasında olduğu halda onu nə edər? Rüsva edər. Yəni, Allah Teala kiməsə zülm eləmir, insana etdiyi əməlin növünə uyğun ona cəza verir. Və həmçinin Allah Teala Quranda buyurur, Hücurat surəsində, Ya eyyuhəlləzina əmənu cütənibu kəthirən minəzzan Ey iman gətirənlər, zənnin çoxundan çəkinin. İnnə bəğdəzzanni ithmun Zənnin bəzisi günahdır. Və lə təcəssəsu Və casusluq etməyin. Casusluq nədir? Güdmək, qusmaq, axtarmaq, araşdırmaq. Çünki bizə düşən nədir? Üzərimizə düşən. Peyğəmbər əsasən buyurur ki, Mən ra'a minkum ra'a. Gözü ilə görərsə, munkaran bir münkər, pis iş görərsə, fəl yuğayyiru biyədi, əli ilə onu dəyişsin. Əgər gücü çatmasa, fəilləm yəstatə, fəbilisəni, dili ilə dəyişsin. Fəilləm yəstatə, fəbiqalbi, dili ilə də bacarmasa, gücü çatmasa, qəlbi ilə və dəlikə əzafı iman. Və bu da imanı ən zəifidir. Yəni, Peyğəmbər salsan, deməli, gidin evdən, qapıdan busun, araşdırın. Nə dedik? Kim görərsə, kimin qabağına çıxdısa pis iş, pis əməl, bir insan pis iş gördüsə, nə etsin? Dəyişsin, nəsiyyət eləsin. Hə? Amma axtarmaq, güdmək, bu qadağan oldu. Yəni, o vaxt ola bilər ki, bu da Yəni, səlahiyyət əlində olanlara aiddir. 100% bilər ki, filan yerdə filan işlər görülür, onda ona girə bilərlər. Amma elə bir şey yoxdursa, girib araşdırmaq şəriət tərəfdən nədir? Qadağandır. Və lə təcəssəsu və lə yəğtəb bağdukum bağda və bir-birinizin qeybətini etməyin. Bir-birinizin qeybətini etməyin. Qeybət də nədir? Zikruka əxakə bimə yəkra. Qardaşını onun xoşlamadığı bir şeylə zikr etməyindir. Olan bir şeydir onda,
O hoşlanmıyor ki o burada zikrolunsun, yad edilsin. Onun danışılması artı ne sayılır? Gıybet sayılır. اَيُحِبُّ اَحَدُكُمْ اَنْ يَأْكُلَ لَحْمَ اَخِيهِ مَيْتًا فَكَرِهْتُمُهُ Ve sizden biri hoşluyar mı ki öz ölü kardeşinin leşini, etini yesin? Ortaya getirsin bura bir ölmüş kardeş ve insanlar onu kim hoşluyor onu? لَكَرِهْتُ Allah Teala özü diyor ki لَكَرِهْتُمُهُ Elbette ki siz bunu hoşlamazsınız. وَاتَّقُوا اللّٰهِ Allah'tan korkun. İnna Allah tevvabu rahim. Allah Teala tövbeleri kabul eden ve rahimlidir. Deməli, insan birinci gözəl zənd olma. Əgər zənnin qarşısını almadısa, pis zənd olduysa, zənnindən sonra ikinci gələn mərhələ nədir? Casusluqdur. Və casusluqdan sonra nə gəlir? Araşdırandan sonra qeybət gəlir. Ona görə insan gözəl zənd olmalı, qəlbin salamat olması üçün və həmçinin casusluq etməməli. Və həmçinin yenə alimlər gətirir ki, müsəlmanlara, insanlara xeyir istəməkdir. Bəzilər gətirir ki, Abu Bəkir radiyallahu anhunu yəni o cür dərəcəyə çatmasına səbəb nə olub? Əl-hubbu lillahi, Allah üçün sevmək və bir də müsəlmanlara xeyir istəməsidir. Peyğəmbər s.ə.v. buyurur ki, لا يؤمن احدكم حتى يحب لاخيه ما يحب لنفسه. Sizdən birinin imanı kamil olmaz özünə istədiyini, qardaşı üçün istəmədikcə. Hər hansı bir ibadətə müvəffəq oldunsa, namazlı, xeyir, yəni insan istəməsi ki, buna başqaları da gəlsəydi. O da olardı. Və yaxud da elmli, məsələn, hər hansı bir fayda tapdın, istəyirsən ki, bütün insanlar bilsin. Nədir ki, Şafii Rahimullah deyir ki, mən də istəyirəm ki, mənim bildiklərimi bütün insanlar bilsinlər. Mən istəmirəm ki, yəni mənə mənsub eləsinlər ki, Şafii belə dedi. Yəni belə bir şey istəməzdilər. İstəyirdilər ki, özünün bildiyini, özünün o əldə elədiyi faydaları bütün insana, ya bu da boşa getmir. Bəzən insan deyir ki, o mən öyrəsəm, o da bilir axı. Yəni əksinə sənin istəməyinlə, yəni sən uduzmursan. Həm belə xeyir qazanırsan, üstəlik sənin o niyyətinə görə, xeyir istəməyinə görə Allah Teala nə edir? Allah Teala sənə o niyyətinə görə yardım edir. Niyyətinə görə sənin xeyirlərini artırır. Necə ki, İbn-i Qeyyim Rahimullah buyurur, insanın qəlbində olan niyyətinə görə, niyyətinin genişliyinə görə Allah Teala tərəfindən insana yardım gəlir. Demək, insan nə qədər qəlbində müsəlmanlara, insanlara, yəni xeyir istəyərsə, bir o qədər də Allah Teala tərəfindən o insana yardım gəlir. Kim istəməzsə, ona uyğun, yəni onun əməlin növünə uyğun da nə gəlir? Cəza gəlir. Ona görə insan xeyir istəyirsə, yəni müvəffəq olmaq istəyirsə, qəlbində insanlara qarşı, müsəlmanlara qarşı xeyir bəsləməlidir. Və həmçinin yenə alimlər gətirir ki, əsas səbəblərdən biri də qəlbdə olan kin kudurətin itməsi üçün oruclardır. Necə ki, Peyğəmbər s.ə.v. buyurur, Siyam thələst əyyam minəşşar yudhibu vəxəral qəlb. Yəni, hər aydan 3 gün oruc tutmaq qəlbin kinini, küdurətini, pasını itirir. Ayda 3 gün oruc tutmaq, ağ günlərin orucunu tutmaq, qəlbdə olan kini, küdurəti, vəxər, yəni o mənalar hamısı özünə əhatə edir. O nə kimi pas var, çirkab var, onların hamısını itməsi səbəblərdən biridir. Ona görə Peyğəmbər salsanı Şaban ayında daha çox yəni orucu tutardı. Və həmçinin yenə qəlbi təmizləyən şeylərdən biri də sədəqəni çoxaltmaqdır. Sədəqəni çoxaltmaq da yəni insanın qəlbinin saf olmasına, təmizlənməsinə gətirib çıxardır. Və həmçinin yenə səbəblərdən alimlər gətirir ki, gülümsəməkdir. Gülümsəmə, təbəssümlü olmaq. Yəni buna bəzən deyilir, pulsuz sədəqədir də. Gülümsəmək özü, Peyğəmbər s.ə.v. buyurur, təbəssümükə li vəchi əxikə sadəqə. Sənin qardaşının üzünə gülümsəməyin özü sədəqədir. Gülümsəmək özü nədir? Sədəqədir. Və gülümsəmək nə deməkdir? Onun tərif olaraq da yuxarı dodaq, üst dodağın yuxarı, aşağı dodağın aşağı düşməsindən ibarətdir. Yəni ağır bir şey deyil də. Bəzən görsən insanlar bunun özünə xəstəlik eləyirlər.
Yani bu gülümsemeye ne edirlər? Xəstəyə o gülümsəmirlər. Hansı ki sadece insan gülümsemekle görür ne kadar hem sedeqe ve aynı zamanda o kalbin salamatçılığını elde edir. Ve Peygamber sallallahu aleyhi ve sellem dedi ki, Cabir radiyallahu aleyhi ve sellem sahabelerin birine gelir ki, ben deyir, onu hemşe gülümseyen görürdüm. Peygamber sallallahu aleyhi ve sellem dedi ki, sifat olarak vəsf edir ki, ben deyir, ne vaxt gördümse ne ederdi? Gülümseyerdi. Ve hemçinin yine gelir ki, Kur'an okumak, kalbi temizleyen şeylerden biri de, emellerden, amillerden, sahabelerden biri, çoxlu Kur'an okumak. Və xüsusən Ramazan ayı gəlməzdən əvvəl, başlamazdan əvvəl buna başlamaq. Çünki Qur'an şəfadır. Allah təala buyurur, وَنُنَزِّلُ مِنَ الْقُرْآنِ مَا هُوَ شِفَاءٌ وَرَحْمَةٌ لِلْمُؤْمِنِينَ Və biz Qur'anı möminlərə şəfa və rəhmət olaraq nazil edirik. Qur'an şəfadır. İbn-i Qayyim Rahimullah deyir ki, Qur'an bədənlərə şəfadır, Qur'an ruhi xəstəliklərə şəfadır, Qur'an nəfsi xəstəliklərə şəfadır, Qur'an qəlblərə şəfadır və xüsusən də qəlblərə şəfadır. Allah Teala Yunus surəsində buyurur, Ya əyyuhən nəsu qad cəətkum məu'izatun min Rabbikum və şifəun limə fis sudur. Ey insanlar, Rəbbiniz tərəfindən sizə bir möizə gəldi. Nəsihət gəldi və qəlblər üçün şəfa gəldi. Deməli, Qur'anı çoxlu oxumaq qəlbdə olan o pası, kin kudurətin təmizlənməsinə səbəbdir. Əgər Qur'an oxumuruqsa, deməli, burada başqa problemlər var. Ona görə Osman radiyallahu anh deyərdi ki, Ləu tahurat qulubuna ləmə şəbi'nə min kitabillə min kələmillə. Əgər bizim qəlbimiz təmiz olsaydı, Allahın kəlamından doymazdıq. Əgər qəlbimiz təmiz olsaydı, nə etməzdik? Allahın kəlamından doymazdıq. İndi biz, əgər Qur'anı açmırıqsa, ayda bir dəfə, yalnız Ramazanda açılırsa, onda qəlbimiz nə haldadır? Və qəlbin təmiz olması, insanın çoxlu Qur'an oxuması deməkdir və Qur'an oxuduqca da onu başa düşərək anlamağa çalışarsa, istər-istəməz o qəlbə şəfadır, qəlbdəki o xəstəliklərin tədricən aradan qalxmasına səbəbdir. Və həmçinin səbəblərdən biri də duadır. Duadır. Xüsusən də kimə? Səninlə aranda düşmənçilik olan, dava olan bir kimsəyə. Yəni, alimlər gətirir ki, yəni, ən böyük səbəblərdən biri də sənin o kimsəyə, hansı ki, səninlə onun arasında düşmənçilik var, onun özünə dua eləməyindir. Yəni, sənin onun üçün, onun lehinə, onun xeyrinə dua etməyin qəlbi ən güclü şəkildə təmizləyən səbəblərdən biridir və eyni zamanda onun da islah olmasına səbəbdir. O eşitmədən, bilmədən. Çünki müsəlmanın bi zahril qayb, yəni o görmədən, bilmədən, qardaşı üçün etdiyi duası nədir? Duası qabuldur. Və həmçinin səbəblərdən biri də mücahədətun nəfs, yəni insan nəfsinə qarşı vuruşması. Nəfsinə qarşı nə etməsi? Vuruşması. Çalışmalıdır. Çünki nəfsdə bayaq qeyd olunduğu kimi istəklər var. Şər istəklər var. Yəni o şər istəklərə yəni, tabi olmamalı. Yəni çalışmalıdır ki, onları boğsun və hər dəfə yəni, o istəklər üzə çıxdığı zaman ona qarşı çıxsın, onu yayındırsın, nəhy etsin. Necə ki, Nəziyyat surəsində və Rəhman surəsində Allah Teala buyurur, kim nəfsini istədiklərindən çəkindirərsə, onun üçün cənnət vardır, başqa ayədə isə iki cənnət vardır. İki cənnət var. Və əmmə mən xafə məqamə Rabbihi. Yəni, Rəbbinin qarşısında durandan, yəni o duracaq gündən və bəzilər gətirir ki, qiyamət günündən, o günün haqq hesabından qorxaraq və bəzilər gətirir, bugünə aiddir. Bugün Rəbbinin nəzarətində özünü hiss edərək çəkinir, onun üçün nə vardır? Cənnət vardır. Və nəfsini istədiklərini çəkindirdiyi üçün Rəhman surəsində isə iki cənnət vardır. Ona görə, yəni, çalışmaq, nəfsə qarşı, havaya qarşı, şeytana qarşı çalışmaq davamlı şəkildə olmalıdır. Nə vaxt insan dayandısa, deməli, nədir? Gerilmək var. Limən şəhə əminkum ən yətəqaddəmə, av yətəaqqar. Yəni, sizdən irəliləmək və yaxud da gerilmək istəyən üçün. İnsan ya irəliləyir və yaxud da gerilir. Dayandısa, neytral vəziyyət yoxdur, istər-istəmək insan geriləməlidir. Ona görə, yəni çalışmaq
davamlı şekilde olmalıdır. Şafii rahimehullah buyurur ki, nefsuke illem teşgaleha bitta'ati şagaletke bil ma'siye. Eğer sen nefsini itaatle, yaxşı işlerle meşgul etmesen, seni günahla meşgul edecektir. Nefs daima hareketlidir. Hareketlidir, meşguldur, işleyir. Ama sen ne etmelisin? O nefsine yaxşı işlerle meşgul etmelisin. Necə ki İbn-i Qayyim rahimehullah buyurur, elə bilir ki, insan nefsineye benzedir. Daima hareketli olan dəyirman daşına. Eğer buğda atsan, buğdanı üyüdür. Torpaq atsan, torpağını üyüdür. Daş atsan, daşı üyüdür. Ama sonra ortaya çıkan şeylerden bilinir de, üyüdülən nədir? Ve həmçində insan nəfsi de, dəyirman daşı kimi hərəkətdir. Eğer sen ona yaxşı fikirlər atsan, üzə çıxanda yaxşı sözlər, yaxşı əməllər, yaxşı əxlaq olur. Yox, eğer nəfsini məşğul etsən pis fikirlərlə, deməli o dəyirman daşı kimi hərəkətdədir və üzə çıxarılanda nə olacaqdır? Pis əməllər, pis sözlər, əxlaqsızlıq və digər xoşa gəlməz, Allahın razı qalmadığı işlər olacaqdır. Deməli, əməllərdən birdən ol, daima çalışma və Allah Teala buyurur: "Vallazina cahadu fina lanahdiyannahum subulana." O kəslər ki, bizim yolumuzda çalışarlar, yəni biz onları yolumuza yönəldərik. Ona görə addım atmaq bizim tərəfimizdən, yardım isə kimin tərəfindəndir? Allah Teala tərəfindəndir. Necə ki ilahi hədisdə Allah Teala buyurur: "Mən təqarrəbə iləyə şibran, təqarrəbtu iləyə zira'an." Kim mənə tərəf bir qarış yaxınlaşarsa, mən ona tərəf bir dirsək yaxınlaşaram. Deməli, biz əgər xeyirlərə müvəffəq olmuruqsa, problem haradadır? Qonşularda. Özümüzdədir. Problem özümüzdədir. Niyə? Çünki bizim attığımız addımlarda problem var. Yaxşı atmamışıq. Yəni yaxşı yönəlməmişik və yaxud da yəni hazırlığımız yaxşı olmuyor. Əgər hazırlıq yaxşı olarsa, insan diqqət edərsə, mümkün deyil ki, yəni Allah Teala qulunu qəbul etməsin, qulunu yönətməsin. Deməli bizim yönəlməyimiz düzgün deyil. Deməli səhlənkarlığımız var. Bax fikir verin, Allah Teala buyurur: "Velau aradul khuruca la'addu lahu uddatan walakin kariha Allahum bi'athahum fathabbatahum ve qila ud'u ma'al qa'idin." Eğer onlar həqiqətən döyüşə çıxmaq istəsəydilər, onun hazırlığını görərdilər. Lakin onların hərəkəti Allah'a xoş gəlmədi və onlara tənbəllik verdi və onlara deyildi ki, oturanlarla birgə oturun. İbn-i Hüseyin Rahimullah deyir ki, bu döyüş haqqında olsa da bu ayə bütün xeyir əməllərə aiddir. Əgər deysən xeyir əməllərə müvəffəq olmursansa, qorx ki, bu ayə sənə aid olsun. Yəni, sənin hazırlığın yaxşı olmadığı üçün, o xeyir əməl üçün, Ramazan üçün, digər xeyir əməllər üçün, namaz üçün, yəni yaxşı olmadığı üçün, Allah Teala deyir, sənə tənbəllik vermiş olsun. Tənbəlliyi Allah Teala verir. Amma nəyə görə verir? Sənin hərəkətin Allah'a xoş gəlmədiyi üçün tənbəllik verir. Və gör insan başqa işləri, dünyavi işləri necə çalışır? Bəzən görürsən, heç gözünə yuxu gəlmir. Biləndə ki, filan maraqlı şey var, gör necə hazırlı onu görür. Diqqətli, yanaşır məsələyə. Amma bəzən Allahın əmrini, baxım da olsa olar. Dursam gedərəm və yaxud da alınsa gedərəm, onda görürsən ki, alınmır. Demək, alınmamağa səbəb, qonşular oldu? Özümüz. Yəni, səbəb özümüz. Yəni, başqa yerdə yox. Ona görə yarandısa, deməli, özümüzdə araşdırmaq hardan gəldi. Hardan gəldi. Necə ki, Allah-u Teala Quranda buyurur: "Qul huvə min ənfusikum." Deyir ki, bu sizin özünüzdən, hətta sahabələr barəsində Allah-u Teala bunu deyirsə: "Əvvələmmə əsabətkum musibətun, qad əsabtum mithləyhə, qultum ənnə həzə, qul huvə min ində ənfusikum." Deyir, o vaxt ki, başınıza müsibət gəldi. Əli İmran surəsində geçir. Hansı ki siz bundan əvvəl iki qatını onlara daddırmışdınız. Bədir döyüşündə onların 70-ni öldürüb 70-ni əsir tutmuşdunuz. Amma Uhud döyüşündə isə 70 şəhid düşür sahabələrdən və dediniz ki: "Əvvələmmə əsabətkum musibətun, qad əsabtum mithləyhə, qultum ənnəhədə." Bu hardan gəldi? Allah Teala nə buyurur? "Qul huvə min indi ənfusikum." Deyir ki, bu sizin özünüzdəndir. Yəni, özünüzdən nə olmuşdu onlarda? Sadəcə Peyğəmbər sallallahu əleyhi və səlləm o təpənin üzərində 50 dənə oxçunu təyin eləmişdi və demişdi ki, mənim əmrim gəlmədən yerinizə tərpənməyin. Hətta görsəz ki, bizi quşlar, bizim cəsədimizi, leşimizi yeyir, tərpənməyin əmr gəlmədikcə. Amma sadəcə onlar
görəndə ki, artıq döyüş qurtarıb, onlara elə gəldi və düşdülər. Yəni, alimlər gətirir ki, baxın, sadəcə bu döyüşdə olan nizam, intizamla bağlı, bir var konkret ibadət, bir var nizam, intizamla bağlı olan bir əmri tərk etdiklərinə görə bu cür məğlubiyyət oldu. İndi gör, bizdə bu qədər günahlar, bu qədər asiliklərlə yanaşı, nə kimi yardım gözləyə bilərik? Deməli, yəni gələn bəlalar, problemlər, müsibətlər, sıxıntılar nəyə görədir? Yəni bizim özümüzdə olan bu günahlarımıza görə, asiliklərə görədir. Bu boyda nemətlər, amma bu boyda nemətlər nə ilə qarşılanır? Yəni hanı yəni Allahın məsələn dini üçün olan qeyrət, onun ayaqda qalması üçün, onun yayılması üçün olan qeyrət harada qaldı? Mən problem var. Yəni insan öz dünyasından ötürü və yaxud da özünə deyilən sözdən ötürü ora gedir, bura gedir ki, yəni özün sözü ayaqda qalsın, amma Allahın kəlamı, Allahın dininin ayaqda qalması üçün yəni çalışmırsa, Allahın qiymət verdiyi şey qiymət vermiriksə, Allah təala bizim nəyimizə görə qiymət verməlidir? Biz nəyimizə görə yardım eləməlidir? Allah təala şifayına etsin. Allah təala hər birimizi xeyir mövfiq eləsin. Allah təala hər birimizi Ramazan ayına çatdırsın, Ramazan ayını bərəkət diləsin.